Koronavirus məsələsi, pandemiyası bütün dünyaya yayılandan sonra insanlarımız bu virustan qorunmağın müxtəlif yollarını axtarırlar. Doğrudur. Koronavirus elə bir virus növüdür ki, hava damcı yolu deyilən bir yol var. O yolla yayıldığı üçün onsuz da bundan qorunma, yəni axıra qədər qorunmaq mümkündür. Heç bir cəmiyyəti koronavirusdan tamamilə izolyasiya etmək mümkün deyil. Koronavirusdan tam izaləsi olmaq üçün bir adada oturub oraya heç kəsin gəlməyini izazə verməmək lazımdır. Bu başqa ə, şərtlərdə, əgər bir adada oturmamısınızsa, artıq bu virusa bir şəkildə yolxacaqsınız deməkdir. Amma ə, bu virusa yoluxmaq ehtimalı yüksək olmasına baxmayaraq, yenə də bundan qorunmağa fayda var, çünki bundan qorunmağın ə, yolları kifayət qədər effektivdir və mümkündür. Bunun üçün ən çox belə də insanların gözünə batan müəyyən maskalar taxmaqdır. Əlbəttə ki, maska taxmaq çox yaxşıdır, amma maska taxmaq sizə açıq sizə xəraqətə qorunmur. Çünki insan e, bu virusa çox vaxt toxunmaq e, aracılığı ilə yol xör, necə deyirlər. Düzdür. Bir insanla görüşdüyünüz zaman, söhbət elədiyiniz zaman, hətta abşırmasa, öksürməsə belə, o virusun yenə də sizə havadan keçməsi mümkündür. Amma ümumiyyətlə belə baxanda buyursun, ən çox yayılma yolu bizim toxunma istəyimiz əllərimizləndir. Demək ki, biz e, maska taxmaqla yanaşı əta maska taxmasaq belə əl təmizləyici xüsusi fikir verməli. Ümumiyyətlə əlləri tez-tez yumaq məsləhət görülür. Mən bu məsləhətləri çox eşitmişəm. Əlləri tez-tez sabunla yumaq əslində əli iki faydət qoruyur. Ancaq əli tez qurudur və əldə çatlaqlar meydana gəlməsinə başlayır və o zaman bu əlinin əlin, əlin dərsinin keyfiyyəti itir. Çünki ərin əlin üstündəki yağ təbəqəsi insan əlinin dərsinə qoruyur. Biz də bunu hər gün 20 dəfə, 30 dəfə, 100 saq və bu yağ təbəqəsini kənara atsaq əlimiz dərsi bundan quruyub çatdıya bilər. Ona görə də e, biz əlimizi xüsusi spirtli məhlullarla təmizləməyə məsələr görürük. Ən yaxşısı əslində xüsusi əl dezinfektan almaqdır gliserinli. Yox əgər bunların heç birisi yoxdusa normal bildiyimiz digər spirtli içicəklərdən məsələn araqdan istifadə etməyə ular. Amma mağazada satılan sənaye üsulu ilə düzəldilmiş araq sözün açığı burada o qədər də effektiv deyil. Çünki əl təmizliyi üçün viruslardan, bakteriyalardan qorunmaq üçün bizə 70-80%lik e, demək spirtli məhlul lazımdır. Amma onu nəzərə almaq lazımdır ki, bu gün Azərbaycanda da asan da tapılan tut və ya evdə düzəldilmiş ə e, tut və ya e, zoal arasında 30-dan 70-80% spirt olur. Yəni bu kimi məhluldan, yəni bu güc içizəkdən əl təmizləmək üçün istifadə etmək olar. Amma ondan sonra mütləq müəyyən yumşaldıcı əl kremlərindən istifadə edirsiniz. Bu şəkildə əlinizə qulluq eləməklə, çölə çıxarkən də maska taxmaqla siz özünüzü virusdan kifayət qədər qoruya bilərsiniz.